Bugün bildiğiniz kimi Moskva'da Xəzəryanı dövlətlərin xaricilər nazirlərinin görüşü keçirilib. Görüş çərçivəsində Azərbaycan xaricilər naziri həm də Rusiyalı həmkarı ilə görüşüb. Bundan başqa məhdud tərkibdə və geniş tərkibdə görüşlər keçirilib. Bu barədə mətbuata geniş məlumat verilib. Hal-hazırda isə Azərbaycan və İran xaricilər nazirlərinin iki tərəfli görüşü keçirilir. Görüşün protokol hissəsi artıq başa çatıb. Hazırda təkbətə iki tərəfli görüş davam edir və bu görüş barədə mətbuata əlavə məlumat veriləcək.